Kanalımıza müraciət edən Yusif Ələkbərov həyat yoldaşı Əsmər Ələkbərovan adına 2 sot torpaq sahəsi alır və Ələt Bələdiyyəsi tərəfindən rəsmi sənəd verilir. Həmin torpaq sahəsində ev tikən vətəndaş bir müddət sonra qaz xəttinin çəkilməsi üçün Asan Kommunal xidmətinə müraciət edir. Əraziyə baxış keçirən Azəri Qaz əməkdaşları sözü gedən torpaq sahəsinin Dövlət Neft şirkətinə məxsus olduğunu təsbit edir və əvəz qaz xəttinin çəkilməsindən imtina edir. Ətraflı video müraciət. Mən Ələkbərov Yusif Səbuhoğlu, Qaradağ rayon Ələt qəsəbəsi sakini, Massiv 3 gördüyünüz bu ərazi, Massiv 3 ev 221 gedən bu torpaq sahəsində tikmişəm, yaşayıram. Bu torpaq sahəsinin də sənətini mənim yoldaşım Ələkbərova Əsmər Balaxan qızına verib, Qaradağ Ələt qəsəbəsi nümayəndəsi çox hörmətli Musayev Azad müəllim. Lakin bugünkü gündə bu verdiyi torpağa mən tiksəm də, bugünkü gündə ki, 26 minə yaxın xərcimiz də çıxsa, qaz vermirlər, yol vermirlər, susuzluq bizi püskündə qoyur. Bəs biz kimə dərdimizi deyək, gedirik Azad müəllimin üstünə ki, Dövlət Neft şirkətindən bizə ərzə gəlib. Deyir ki, yoldaşım gedib ki, Azad müəllim, bu nə məsələdir, bizə satdığın torpaq, gəlir ki, ərzə Dövlət Neft şirkətinin daimi istifadəsində olan ərazidir. Bəs nəyə görə bizə bu ərzə verir? Deyir ki, mənə nəyə gətirmişsən o sənəti? Stakana qoy, suyunu içərsən. Görün, bu adam nə qədər bələdiyə belə çıxmasın. Özündən deyir ki, bu adam heç nəyi vecinə almır. Bugünkü gündə də qaza, işığa toy istəyirəm. Qaza, suya və yola görə. Çox hörmətli birinci xanımımıza, Cənab İlham Əliyevə, yoldaşım, müraciət edib və müraciətdən də öncə qonşulara xahiş edib ki, əziz qonşular, demişdiniz müraciətdə hamımızın adı qeyd olunsun. Amma ki, gəlin, qeyd elətdirirsinizsə, adınızı, familiyanızı, atanızın adını deyib, müraciət edib. Hamı da deyib, öz xaşı ilə WhatsApp-da da səsləri var, kimlər adlarını göndərib. Lakin bugünkü gündə bələdiyyə Azad müəllim nə əsasında bilinmir, düşüb qəsəbəyə, qapı-qapı, həmin adamların evinə bir dənə bizim qapıdan başqa. Çünki bilir ki, bizə gəlsə, biz ona o ərzəyə qol çəkməyəcəyik. Ərzəyə qol çəkdirir ki, siz bələdiyyədən şikayətçi deyilsiniz. Bəs bələdiyyədən nə cür şikayət eləmək lazımdır? Bu torpaqları satan, hörmətli siz Azad Musayev olmuşsunuz. Həmçinin də mənə və həmin adamlara da araşdırılsın, əgər şikayətçi deyirlərsə, həmin adamların ünvanları, adları gedən adam insanların ünvanları araşdırılsın. Hamısı mənim günümdə qazsız, yolsuz, susuz. Mənim evladım, İlham bura gəl. Mənim evladım keçən ili dərsdən bütün qalıb nəyə görə? Azad müəllimə, bax bu yolları çəkmir, uşaqlıq baxdırılsa, gedə-gedə gətir bura. Qolu sındı, balotada burada yıxıldı, o bir il mildə qaldı. Hansından xəbəri var Azad müəllimin? Heç kimdən, heç nədən. Baxın, bütün xərcində mən ödəmişəm. Azad Musayev amma evində rahat işığı, qazı, suyu asfaltın qabağında yaşayır. Bacım, bax bu torpağı alan gündən Azad müəllimdən. Bu vəziyyətdir. Dəfələrlə də müraciət eləmişik. Gedir, çatır. Çox hörmətli prezidentə də gedir, çatır. Çünki gəlib maraqlanan olur. Mehriban xanıma da gedir, çatır. Amma qabağını mənfur. Azərbaycanda yaşayan məmur düşmanlar kəsir. Çıxmır ortaya. Ya da ki, Azad müəllim düşür qapı-qapı, nəyə qol çəkdirir bilinmir. Necə ki, Space kanalı sizə nömrəsini də verim, araşdırdırın. Xanım qız zəng eləmişdi, gəldi, çəkiliş çəkdi, bütün qonşular çıxdı, şikayət elədi. Azad Musayev bələdiyyə başçısı gəldi, həmin çəkiliş qrupuna nə dedisə, Azad müəllimin maşını özü getdi. 3 dəqiqə, 4 dəqiqə arasında keçməklə Space kanalının maşını getdi və o çəkiliş 6 aydır hələ də çıxmır ortaya. Bax, biz bu vəziyyətdə yaşayırıq. Bizim tələbimiz nədir? Əgər mənim və ailəmin, bu aldadılmış xanımın, çünki torpaq onun adınadır, özü də hərbiçidir. Canını hərbidə can qoyan bütün igid oğlanlarımız üçün fəda eləyib neçə illər. 18-ci ildə işləyir, özü əl-hazırda onkoloji xəstədir. Özü indi pastel xəstəsidir. Bu dəqiqədə onkologiyadadır, ximiya altındadır. Budur Azərbaycanda, yox, Azərbaycanın adını çəkməyək. Dövlətimizin başçısı yaxşıdır, xanımımız yaxşıdır, amma bəzi məmurlar Azərbaycanın adını batırır, bax belə məmurlar. Nə yolumuz var, nə irizimiz var, biraz da ağzıbı danışdıran kimi, bax sizə qurban olum, heç kimi şərrəmirəm, nə də dalıcan danışmıram. 3 ildir mən bu ərazidə yaşayıram.
Mənim qapıma çünki gəlib o necə deyirlər, atqaz ərzəsində qol çəkdirə bilmirlər. Nə yoldaşıma, mən nə mənim. 3 gün bundan qabaq 18-i yenidən biz prezidentə müraciət eləmişik, bəb xanıma müraciət eləməyə gedəndə oradan ilan hoppanıb düz bura. İlan divardan hoppananmış idi həyətə. 3 ildir nə oldu? Bu həyətdə darvaza olmayanda ilan olmayıb, bugünkü gündə həyətə ilan atılır. Niyə? Yəqin atıblar ki, bunların da səsini ilan kəsdirir. Mən çünki müraciət eləyəndən sonra, mənim yoldaşım bir dəfə gedib müraciət eləyib, yoldaşıma da deyib ki, mənlə sən bata bilməyəsən, git nə istəyirsən elə. Bu, deyilən bələdiyyə sovetinin Azad Musayevin sözüdür. Mənim yoldaşım da nəyə görə gedib, deyib Azad müəllim, mən bu adamı tanımıram. Heç bax, bax, bu verilən notaris sənəti ilə də mən iştirak eləməmişəm, siz vermişsiniz bunu. Gətir üzə, səndən almışam mən bu torpağı, mənə niyə problemli torpaq satmışam? Mən qazsız qalmışam. Neçə ailədir ki, problemli torpaq var? Mənim bacım, baxın, duraq bu dəqiqə hamısını bir-bir sizə gəzdirim ki, bu problemi yaşayan insanlardır. 30-40 evdir ki, burada ucu qaz yoxdur. Qaz çəkmirlər, o birisi küçədir, bu küçədir. Bəlkə də 30-40 ev yox, hələ bir dənə bizim bu, yan yörəmiz 30-40 ev. Bəlkə də bir 600-700 evdir ki, həmin mənə gələn ərzə onlara da gəlir. Nə də ki, bu dəqiqə mən ailəm, iki uşağım, evlatlarımı dizirtir yaşayıram. Qeydiyyatım yoxdur. Və bu evin mən nəyətiymişəm sizə qurban olum. Mən də üstü tikmişəm banklarla, hamı da bilir ki, banklar heç kimə müftə pul vermir. Faizlə, 24-29 faizdən pul verir. Hamısını bank yolu ilə almışıq, tikmişik, bugünkü günə kimi də 26.537 manat pul gedib. Bax, bu evə, bu həyata, bu bacaya. Və mən də yoldan yığıb verməmişəm, Azad müəllim, səndən davamız nədir? Biz deyirik ki, bacarmırsan, onda işləmə. Adama bu sözü deyirlər ki, bələdiyyə səhvdirliyini edə bilmirsənsə, bu satdığın torpaqlara yəli eləyib, qaz çəkdirə bilmirsənsə, dalında dura bilmirsənsə, çıx bu dövlətin məmuru bura düzəməlli bələdiyyə təyirdim qrup şəklində. Bütün qonşulara, qonşularda qrupda vardım. Yazdım ki, müraciətdə də. Dedim, baxın, xan, yoldaşı Mehriban xanıma müraciət eləyir. Cənab prezidentdə bir yerdə. Mehriban xanıma müraciət eləyirik. Hamı da deyirdi ki, necə ki, ARB kanalında da var. Hamı çıxmışdı üzə, hamı xahiş eləyirdi ki, bura qaz çəkilmir, qaz çəkilsin. Hamı necə ki, müraciət eləyir, hamı da gəlsin, öz adını, özü desin, familiyasını, atasının adını, biz də həmin ərziyə qeyd eləyək ki, biz burada çətinlikdə yaşayırıq. Azad müəllim, əgər satdığı torpaqlara böyülü eləyə bilmirsə, satdığı torpaqlara nəyə görə qaz çəkilmir, sənət ala bilmirik. Onda başqası gəlsin, işdən çıxarılsın, başqası gəlsin. Həmin qonşular bugünkü gündə gəlir bizim üstümüzə ki, gərək elə yazmaq edir. Bizim qohumumuzu deyir ki, filan qohumumuzu işdən çıxardarlar, belə olar. Nə hədə qorxu gəlirlər, cəmaata bilinmir. Götürüb, əlində də ərzə iki dənə də öz bələdiyyənin işçisi düşüb, araşdırılsın. Həmin qonşuların evinə, adları olan qonşuların evinə. Cəmaata deyir ki, siz burdan bir dənə ərzə çəkin, Azad müəllimin çıxmağına etirazınız yoxdur, qazsız, susuzsuz bir dənə onu deyin. Azad müəllimin çıxmağına görə protiv getməyin. Nəyə görə? Azad müəllim, heç mən də protiv deyirəm, bax, açıq-açıq deyirəm. Üzümü də tuturam Cənab Ali Başçıya və Mehriban xanımıza sizin bu kanalın vasitəsilə. Çünki bəzi satılmış kanallar ortaya çıxartmır bu sözləri. Xahiş eləyirəm artıq dərəcədə cənab prezidentimiz, necə deyirlər, dəmir yumruq sahibi olan prezidentimiz, xanımımız, necə ki vətənlərimizi erməni mənfurundan işğal olundu, azad olundu, bizim bu torpaqlar da azad olunsun, xahiş eləyirik. Bəzi buradakı bələdiyyələrin əlindən. Amma su 3 gündən bir 20 manat, 30 manat. Sayğac da orada nə su gəlir, nə eləyir. Heç kim də baxmır. Dəfələrlə də müraciət edirik, ən böyüyü suda dolanmaq olar bacım, sizə qurban olum. Bu evin sazağıdır, şaxtasıdır, biz ölürük buradan. Buradan astanovkaya biz çıxa bilmirik işdə. Yağaç qoyuruq, su gələcək. Hələ də gəlir, hindi də gəlir, bu saat da gəlir. Azərsuyun WhatsApp nömrəsini açın, baxın, nə qədər müraciət gedir. Xətti çəkdirmişəm öz vəsaitim hesabına. Amma ki, nə su gəlir, nə eləyir, boçqalar orada. 2 dənə boçqa orada və salam. Onu doldururuq. O da ki, heç bilmirik, valla, haradan gəlir. Daha canımızı dişimizə tutmuşuq, yaşayırıq. Düz şeyə də getmişik, 20 yanvarda olan Azərsuyun baş idarəsinə Ənvər müəllim var. Allah kömək olsun. Yaxşı qarşıladı. Mən yalanla, heç nəmlə aram yoxdur. Yaxşı qarşıladı. Bura xət verdilər, amma xət güya bizə çəkiləcəkdi. Bizə çəkilmədi. 300 metrə 50-lik turba verdilər.
bizə çəkilmədi, apardılar Vayanlıya çəkdilər təzəlikdən. Bura çəkmədilər. Nəyə görə, qardaş, sizə qurban olun, biz niyə düşməliyik ki, bu dövrə, bu boyda torpağın ərazisini satan kimlərdir, gəlsin dalında dursun da, işləyə bilmirsə, işindən azad olsun. Kanal 13 olarak Ələt Bələdiyyə Sədri Azad Musayev ilə əlaqə sağladıq və o baş verənlərlə bağlı öz mövqeyini bizə bildirdi. Aleyküm salam. Kanal 13 internet televiziyasından jurnalist Teymur Kərimov. Buyurun əlim. Sizin vətəndaş bizə müraciət edib, torpaq sahəsi satılıb burada və həmin torpaq sahəsinin belə deyək də, sonradan kommunal xidmətlərlə bağlı arayış alanda məlum olub ki, bu torpaq sahəsi neftin balansında olan sahədir. Onunla bağlı bütün Azərbaycan bilir, o insan bilmirəm nə istəyir. Mənim siz o araşdırmışsınız, heç baxmışsınız ona. Baxmışam, əraziyə də gəlmişəm. Orada dəfələrlə çəkilişlər olub, dövlət kanallarda çəkilib, siz tərəfdən çəkilişlər olub. O prokurorluğa yazıb, başqa orqanlara yazıb, hamısı gəlib araşdırıb. Nə neftin ərazisi, nə bir şey. Sadəcə orada, əgər neftin ərazisidirsə, niyə neft o vaxt qoyub onu tikməyə o evləri, burada yüzlərlə evlər var. Adam, tamam, başa düşdüm. Bizə burada, deməli, şey, neft şirkətinin, Azərqazın rəsmi məktubu var, qazı var. Bəli, bəli, bilirəm. Burada yazıb ki, o yerə biz qaz çəkənmərik, qaz xətti çəkənmərik, çünki ora neftin balansındadır, sokarın. Mən də şəxsən onunla bağlı vətəndaşlardan birisinin müraciətini götürüb getmişəm. Həmin o neft şirkətinə, neft şirkətə də deyib ki, bizə aid olan torpaqların hamısını özümüz dəmir torlarla əhatə almışıq. Bizim ərazidə heç bir kəs, heç bir tikinti tikə bilməz. Həmin o məsələ ilə də bağlı yenidən getmişəm Asan Kamlıla ki, bəs neft şirkəti də belə bir söz deyir. Siz niyə qazlaşmanı saxlamışsınız? Əgər neft şirkətinin ərazisidirsə, niyə işıq idarəsi gəlib işığını çəkib, su idarəsi gəlib suyun çəkib, siz qazı çəkmirsiniz. Onlar da belə bir bildirib ki, bizdə layihələr var, hazırlanıb. Sadəcə vətəndaşa belə bir cavab verməliyik. Biz ki, hal-hazırda bu məsələlərlə bağlı qazlaşdırma dayanıb. Tək orada da 3-4 massiv eləncəyik.